Avropa Gənclər Olimpiya Festivalından çoxlu sayda medal gözləyir. Yarışın sonuna qədər medal sayına görə Azərbaycanın 5-likdən aşağı olmamasını istəyirik. Gənclər və İdman Naziri Azad Rəhimov bəzi idman növləri üzrə yüksək nailiyyətə ümid bəslədiklərini deyib, Nazir son 3 ildə aprelin ortalarında keçilən Azərbaycan Qran Prisinin gələn il keçiriləcəyi tarixi də açıqlayıb. Belə bir kompleks idman yarışları idmançılar üçün çox vacibdir. Ona görə ki, bunlar bir ayrı mühitdə yaşayırlar, atletlər kəndində yaşayırlar, onların deyək ki, belə gərgin vəziyyətlə tanış olması, komanda şəklində bir yerdə olunması o bizim gənclərimiz üçün böyük bir təcrübədir. Biz inanırıq ki, o təcrübədən onlar gələcəkdə istifadə edə bilərlər. Hələ Formula 1-in kalendarı çıxmayıb, təsdiq olunmayıb, amma böyük güman var ki, iyunun 7-sində təsdiqlənəcək.